Hakim məndən bildirmişdi ki, bəs Mehman Hüseynov Rafiq oğlu sənsən. Mən bildirmişdim ki, mən özümdən şübhələnirəm, çünki artıq mənim 3 il yarımdır vəsiyyəm yoxdur, heç bir sənədim yoxdur. Daxili İşlər Nazirliyi mənə bildirir ki, sistemdən pozub. Və mən bildirirəm ki, siz, cənab hakim, özünüz hansısa qərarla ya necəsə özünüz təyin etməlisiniz ki, mən Mehman Hüseynovam. Mən özümdən şübhələnirəm, bəlkə mən dəliyəm, bəlkə mən Mehman oxşarıyam, gəlmişəm. Dövlət tərəfindən mənə vəkil təyin olmuşdu, ondan da imtina elədim. Baxmıyorum, yəni hörmətlə yanaşıram ona, lakin ehtiyac görmədim. Mənim bir dənə vəkilim var, Elçin Sadıqov. Yenə də bildirirəm, Daxili İşlər Nazirliyi tərəfindən sürülən bu ittiham tam saxtadır və bunu ona görə elər ki, mənim fəaliyyətimə görədir, mənə qorxutmaq üçün, mənə qarşı təzyiq eləmək üçün bu vasitədən bu vasitədən istifadə edirlər. Məhkəmənin gedişinə münasibət. Məhkəmə gedişi normaldır. Yəni mən ora gedirəm dincəlməyə. Şoudur. Mənə qarşında sirk qruplar, mən də baxıram həzzalarda. Və başqa mənə qarşı irəli sürülən ittihamlar hamısı saxtadır. Böhtandır. Bu mənə qarşı böhtandır. Çünki Azərbaycan xalqı bilir bizim polis bölmələrində nələr baş verir və bunu artıq gizlətmək və bunu ictimailəşdirmək lazımdır.